Bakının Balaxanı Mehdiabad yolunun Binəqədi rayonu ərazisinə düşən hissəsində ağır yol qəzası baş verib. 37 yaşlı Rahid Məmmədov idarə etdiyi Ford markalı avtomobillə Mehdiabad qəsəbəsi istiqamətində hərəkətdə olarkən yüksək sürətlə qəfil qarşısına çıxan Range Rover ilə toqquşub. Zərbənin gücündən Range Rover yanmağa başlayıb və əraziyə Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidməti, eləcə də yanğından mühafizə xidmətinin əməkdaşları cəlb olunublar. Ford markalı avtomobildə sıxılıb qalmış 25 yaşlı Orxan Orucov çıxarılıb və təcili yardımın əməkdaşları tərəfindən 3 saylı klinikki tibbi mərkəzə aparılıb. Lakin yaralı yolda dünyasını dəyişib. Sürücü Rahid Məmmədov isə elə hadisə yerində ölüb. Meyitlər mayın olunması üçün məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Binəqədi rayon şöbəsinə təhvil verilib. Faktla bağlı Binəqədi rayon polis idarəsində cinayət işi başlanılıb, istintaq araşdırmaları davam etdirilir.